وَأَنَّ الْمَسَاجِدَ لِلَّهِ فَلَا تَدْعُوا مَعَ اللَّهِ أَحَدًا. بسم الله الرحمن الرحيم، الحمد لله وحده، والصلاة والسلام على من لا نبي بعد، أما بعد، السلام عليكم ورحمة الله وبركاته. Demek geçen derste kardeşler Şeyh Rahmetullah Aleyhi demeli üç meseleye tokundu: Tevhid-i Rububiyye ve Tevhid-i Uluhiyye, Asma-i ve Sıfat'tan sonra mühim bir mesele tokundu, o da Vela ve Bara meselesi, dost düşman. Ve bu meseleye dikkat edin, ne için? Bu meseleden bir de tehli istifade edilir. İstifade edilir dost düşman meselesinin ve bununla tekfir edirlər, bununla düzgün yanaşmırlar. Məqsəd biz keçən dəfə dedik ki, əsas dünyavi məsələlər deyil burada, dost düşməndə. Dini məsələlərdir. Yəni, onların dini sevməmək, qəlbən, onların dini təsdiqləməmək. Əsas dost düşmən məsələsində valə-valibarada budur söhbət. Yoxsa, məsələn, bu əlaqələrə, kafirlərlə əlaqələyə aid deyil. Ehtiyac olsa, əlaqələr qurmaq olar, bir də bir şey yoxdur. Dayıb. Sonra müəllif rahimehullah davam edir və buyurur ki: "İ'lam arşadakallahu li ta'atihi enel hanafiyyete millete İbrahim'e en ta'budallaha muhlisan lehu'd-din. Ve bizalika amara Allahu cemii'n nas ve halakahum laha kema qala ta'ala ve ma halaqtul cinne vel insa illa liya'budun. Ve ma na ya'budun yuvahhidun ve azam ma amara Allahu bi't-tevhid." وَهُوَ اِفْرَادُ اللّٰهِ بِالْاِبَادَةِ وَاَعْضَمُ مَا نَهَا عَنْهُ الشِّرْكِ وَهُوَ دَعْوَةُ غَيْرِهِ مَعَهُ وَالدَّلِيلِ قَوْلُهُ تَعَالَى وَاَعْبُدُ اللّٰهَ وَلَا تُشْرِكُ بِهِ شَيْئًا. Sonra müellif rahimahullah yine buyurur ki: اِعْلَمْ بِالْيَنَا. Yine artık fikir verirsen ve deyir ki: اَرْشَدَكَ اللّٰهُ لِتَعَاتِهِ. Yine deyir ki: بِالْيَنَا. Ve bundan kabağı da bir iki defa deyip artık: بِالْيَنَا. Yəni, məsələlər mühümdür. Mühüm olmağını deyir. İ'ləm bilginə. Necə ki, Allah-u Teala buyurur: Fə'ləm. Birinci bilginə nə? La ilahe illallah. Fə'ləm ennehu la ilahe illallah. Deməli, arşadakallahu li ta'ati. Yəni, elə bir ki, müəllim öz tələbəsinə dua edir. Bu, onu göstərir ki, yəni, Allah səni düz yolu yönətsin. Allah səni hidayət versin. Müəllim görsədir ki, tələbəsinə münasibəti. Bundan qabaq da dua eləyirdi başlayanda. Və müəllim tələbə münasibətinə dəlildir. Mənə müəllim dua eləyir tələbəsinə ki, Allah səni düz yoluna yönətsin, kömək olsun, başa salsın. Və həmçinin də müəllimin rəhmli olmağı. Çünki Məhəmməd Rahimullahı onu başqa cür təqdim ediblər insanlara. Amma Şeyx Rahimullah sələfi idi və sələf olmağına bir əvvəldə müqəddimə də qeyd elədiyi sələfələrdən, ondan öncəkilərdən heç bir şeydə bir dənə fərq qoymayıb, fərqlənməyib. Sonra buyurur ki: Əl-hənəfiyyətə millətə İbrahimə ən ta'budallaha muxlisən ləğuddin. Yəni din, hənəfi, yəni təmiz din. Və kənə İbrahimə hənifə muslimə. İbrahim əleyhissalam neçə yerdə Quranda deyir ki, hənif idi. Düz dində avamlar deyirlər, hənəfi məhzəbində idi. İbrahim hənəfi məhzəbində idi. Avamlar deyir. Amma əslində hənif, yəni təmiz, pak, şirkdən uzaq din. Hənif odur. Ona görə İbrahim əleyhissalam, ümumiyyətlə İbrahim nə üçün qeyd olunur? Ondan qabaq da tevhid idi, var idi. Bütün peyğəmbərlər İslamı təbliğ edib. Lakin İbrahim xüsusən də Peyğəmbər sallallahu aleyhi ve sellem gəldiyi yerdə İbrahim olub, İsmail olub, oğlu olub, sonra Kəbəni onlar qaldırıblar. Düzdə əsası var idi, Kəbəni İbrahim ilə İsmail qaldırdı. Yəni əlaqəsi var. Və Quraysh da qəbul edirdi. Ona görə adı çox çəkilir. Yoxsa ondan qabaq da bütün peyğəmbərlər hansı dəvəti tevhid olub və şirkdən çəkinmək. وأن الحنفية ملة إبراهيم أن تعبد الله مخلصا له الدين. Yəni təmiz din, hənif din odur ki,
Şeyh buyurur, en ta'budallaha muhlisen lehud din. Dinde sırf Allah'a ibadet etmek. Muhlis yani orada şerik olmamalı. Ona göre ibadette ihlas mühimdir. İhlas ibadetin kabul olmağına sebepdir. İhlas. İhlas yani kastin, iraden, kastin ibadette yalnız Allah'a ait olmağı. Odur. Qəlbi əməllərdəndir. Ona görə hər bir ibadətdə ixlas olmalıdır. Yoxsa əməl batildir. İxlasın əksi nədir? Riya. Riya, suma. Əksinə, riya olsa, suma olsa ibadət batildir. İbadəti batillir ya da savabını azaldır. Daha girmirik. Əvvəldə olanda, əsnasında olanda, sonra olanda. Ona görə İhlas mühimdir. Ona göre Şeyh Rahimullah buyurur ki en ta'budallah muhlisen lehuddin. Ve temeli sonra buyurur ki ve bizalika emrallahu cemiyin nas. Yani bütün insanlara Allah-u Teala emirleyip. Yani emirleyip tevhidi. Bu kitabı da tevhid. Ona göre Şeyh Rahimullah esas tevhidden yazıp düzdü, başka risaleler de var ama esas tevhidden yazıp. Ve tevhide göre de şeyhi ittiham ediblər. Ve bizalika emrallahu cemiyin nas. Bununla, bu tevhidle, yani tek Allah'a ihlasla ibadet etmek, onu şerik koşmamak, bütün insanlara emin olun. Ve halakahum leha ve ona göre de halq edib. Yalnız ona ibadet etmek için. Çünkü lehekeme kâle ta'ala. Ne diyor ki Allah-u Teala buyurur. Ve ma halaktul cin ve ma halaktul cinne vel insa illa liyabudun. Ben cinleri ve insanları yalnız bana ibadet etsinler diye yarattım. Cinler insandan kabak eydi olunur. Çünkü cinler evvel idi. Ve hemsinin ayet delildi ki şer'i ehkamlar cinlere de aitti. Cinlere de aitti. Fakat cinlerden peygamberler gelmez. Peygamberler insanlardan olur. Ve cinlerin de emir olunur ki insanların peygamberlerine tabi olsunlar. Ona göre olan içinde de var. Müslüman, Selefi, Rafizi, Havariç. Olan içinde var. Kafir, şeytanın kulları, şeytana tabi olanlar. Ve nece bizde? Yani xitab eynidir. Həmçinin qardaşlar bu xitab bu Allahın əmrləri həmçinin kafirlərə də aiddir. Məsələn bəzi qardaşlar elə başa düşmüşdülər ki, məsələn bu müsəlmana olmaz, amma kafirə satma olar. Məsələn donuz. Donuz bizə haramdır. Əgər bir şey haramdırsa satmaq da haramdır. Almaq da həmçinin. Lakin bəzilərində elə fikir yaranmışdı ki, bizə haramdır da, amma kafirlərə olar da. Kafirlərə sata bilərik. Yox, Allahın əmrləri kafirlərə də aiddir. Aydındır. Və ya məsələn tutaq ki, restorandır şəhərin ortasında. Məsələn Rusiyada. Rusiyada. Bu deyir ki, burada oruç tutanlar yoxdur da. Kafirlər də ona görə mən kafemi bağlamıram. Bağlamalsan, hamına aiddir. Aydındır, elə deyil ki, onlar kafir de onlara olar, sən onlar üçün elə bunu. Hamına aiddir. Ona görə bu xitab Allah'ın əmirləri, peyğəmbərlərin əmirləri, nəhiləri hamına aiddir. Bütün cinlərə, həmçinin insanlara, hətta kafirlərə. وَمَا خَلَقْتُ الْجِنَّ وَالْاِنْسَ اِلَّا لِيَعْبُدُونَ Yani burada bu ayədə, necə şeyh də buyurdu, hələ bu məfhumu, bu anlayışı bu ayədən götürüb. Ki mən cinləri və insanları yalnız mənə ibadət eləsinlərdir yarattım. Yəni, əsas qayə yaradılışda bu deməksəd. Yalnız ona ibadət eləmək üçün bu insanlar başa düşsəydi, problem olmazdı. Yəni, mən yalnız mənə ibadət eləsinlər, yəni mənası odur ki, məndən qeyrisinə eləməsinlər. Və mənə yabudun, yuvahidun. Yabudun mənası, yəni, onu ibadətdə tək eləmək. Tək onu, yalnız ona ibadət eləmək. Və a'zamu mə əmərəllahu bihi təvhid. Ona görə
en Allah'ın en azametli, en büyük emri nedir? Tevhid. Ve en büyük nehyi de nedir? Şirk. En büyük emri Allah-u Teala'nın tevhidi. Ona göre tevhide dikkat etmek lazımdır. Her bir Müslüman tevhid meselelerine dikkat etmelidir, öğrenmelidir, bildirmelidir, öğretmelidir, ona davet etmelidir. Tevhid mühimdir. Ve bazılarında tevhid yoktur. Veya tevhid kabirlerdir. Olmaz, o tevhid olmur axı. Tevhid yani tek Allah'a ibadet etmek. Onun şerik koşmak. Yani tevhid yani sen Allah'a ne ibadet ediyorsan ha, onda gayrisine sərf eləmək olmaz. Hatta birazında. Mesela dua ibadetdir. Dua. Sen ona göre dua eləyəndə ancaq Allah'a çağırın. Demek ki filan kəs. Yani elbir ki sen duada şerik elədin. Allah kimlensin şerik elədin. Şerik eləyə bilərsə ticarətdə. Dünya məsələdə şerik eləmək olar. Şerik pis deyil. Şirk eləmək olar dünya məsələlərdə. Ticarətdə şerik. Ama dində şerik olmaz. Allah'a ihtiyacı yok da şerikə. Şerik eləyən, Allah'a şerik eləyəndə Allah'a saldırsan. Təhqirliysən. Düzgün qiymətləndirmirsən Allah'ı. Yani aciz eləyirsən onu. Əksinə, tevhid olmazsa şirk olmamalıdır. Çalışmazsan ki, hər bir əməndə şirk olmasa ki, əzəmətli qalsın səndə Allah Rəbbin. Yoxsa daha ne oldu əgər? İnsanlar görsən gedirlər qəbirə, tavaf eləyirlər. Tavaf bir dənə bir yeri olar, o da Kəbə. Başqa yeri Peyğəmbər sallallahu əleyhi və səlləm tavaf eləməyib. Ancaq Kəbənə olar tavaf. Başqa yerlərdə eləyirlər. Qurban kəsirlər kimisə adına. Pirə qurban deyirlər. Ey filan kəs, bir dənə qurban kəsəcəm, uşaq instituta girsin. Olmaz elə, olmaz, bu şirkdir. Yəni İbadətdə duadır, nəzirdir, qurbandır və s. Hər şey Allah'a məxsus olmalıdır. Yoxsa əks halda batildir. Çünki müəllif burada buyurur ki, bu müəllifin fikri deyil, Allah Rasulunun fikridir. Sadəcə bu müəllif, ondan qabaqçılar, ondan sonrakılar, alimlər, onlar sadəcə hasanlaşdırıb, sən verib ki, alba budur. Elə bir ki, pişirib sənə deyib ki, al ye. Ona görə şeyh buyurur ki, rahimallah, və azəmə əmrəllah bi təvhid. Və ən əzəmətli Allah-u Teala əmri təvhiddir. Və huvə ifradullah bil ibadə. Təvhidi şərh elədi. Təvhid nədir? Allahı ibadətdə təkləmək. Yəni, ibadəti yalnız Allah eləmək. O şey ki, ibadətdir, orada olmaz kimsə qeyd eləmək. Yalnız Allah olmalıdır. İbadətin mənası budur. Təvhidin mənası budur. Ve sonra buyurur ki, وَاَعْزَمَّا نَهَا عَنْهُ الشِّرْكِ Ve en büyük nehyi de onun qadağanı şirkdir. Zina, araq vs. riba ondan qabaq hamısından en büyüğü şirkdir. وَاَعْزَمَّا نَهَا عَنْهُ الشِّرْكِ Ve buyurur ki, وَهُوَ دَعْوَةُ غَيْرِ مَعَهُ Yani şirki de mənasındır. Tevhidin mənasındır. Tevhid nedir? هُوَ اِخْرَادُ اللّٰهِ بِلَ اِبَادَةِ İbadəti yalnız Allah'a etmək, xas eləmək. Şirk də nədir? وَعَظَمَا نَحَانِهُ الشِّرْكِ وَهُوَ دَعْوَةُ وَغَيْرِ Yəni, şirk isə Allah'tan qeyrisinə çağırmaqda. Onunla bərabər bir yerdə çağırmaq. Şirk babıdır. Yəni, şirkin mənası ibadətdən nə isə Allah'tan qeyrisinə sərf eləyirsən. Şirk babıdır. Çünki Allah subhanahu taala buyurur, وَعْبُدُ اللّٰهُ وَلَا تُشْرِكُ بِهِ شَيْئًا Allah Teala buyurur ki, yalnız Allah'a ibadet elə, وَلَا تُشْرِكُ بِهِ شَيْئًا Yani heç bir şeydə. Bu şey deyiləndə, yani heç bir şeydə. Ona, yani ümumi mənada, ümumidir. Heç bir şeydə ona şərik qoşma. Əsas budur. Ona görə Peyğəmbər sallallahu aleyhi ve sellem gəlib soruşanda dedi ki, kim ki Allaha yaşayacaq, Allaha ibadət edəcək, ona şərik qoşmayacaq, o cür ölsə cənnətə girəcək. Kim yaşadığı müddətdə Allaha şərik qoşacaq, öləcək, cənnəmə girəcək. Ümumən. Bu da əsas İslam budur. Əsas məsələ budur. Və şirk də, qardaşlar, ən böyük günahlardandır.
en büyük günahlardandır ve ona göre Peygamber sallallahu aleyhi ve sellem hatta ayeler kifayet kadar var. Mesela Allah subhanahu aleyhi ve buyurur ki Allah bir tane müşriki bağışlamayacak. Ondan savayı istediğin bağışlayıcı Allah Teala buyuruyor. İnna Allah la yaghfiran yushrike bihi. Allah subhanahu aleyhi ve ona şerik koşan bağışlamayacak. Ve yaghfiru ma dune zalike limen yasha. El ayet. Ondan savayı namaz meselesi dahil diye bura. Ona göre bu ayet delildir ki namaz kılmayan Allah isteği altındadır. Ha. Ondan savayı istediği altındadır. İstese bağışlayar, istese yok. Veya mesela şirkleyen Allah subhanahu teala mesela buyurur ki Allah Teala buyurur ki şirkleyen Allah Teala cenneti haramlayar. Cenneti haramlayar. Allah subhanahu teala buyurur ki innehu men yushrik billah fakat harramallahu aleyhi'l cenne ve ma'va'hun nar ve ma li'z-zalimin min ansar. Cenneti haramlayar. Ona göre şirkten korkçuna, bakçuna, əməlində, danışığında şirk olmasın. Düzdür, niyyətdə olur. Bundan olur bilər. Xilas olmaq mümkün deyil. Amma əsas məsələlərdə bacardığın qədər gərək çəkinəsən. Həmçinin şirkin bəlalarından əbədiyən səni cəhənnəmə salar. Səbəb olur. Allah təala buyurur. İnnellezine kafaru min əhlil kitab. Əhli kitabdan ki, onlar kafir oldular. Və vəl müşrikin. Vəl müşrikin fi nəri cəhənnəmə xalidinə fihə əbədə. Onlar orada əbədə həmişəlik qalacaqlar. Və həmçinin şirkin bəlalarına bütün əməlləri bu batırlayır. Bütün əməlləri batırlayır. Allah təala buyurur ki, ləyin əşrək də. Əgər Allah şərik qoşsan, ləyəhbətənnə əməlük. Sənə bütün əməllərin batır olur. Və lə təkunənnə minəl xasirin. Və qiyamət günü xəsara çəkənlərdənsən. Və belə müəllif rahiməhullah bu məsələyə də toxunur. Və sonra buyurur ki, və idə qilə ləkə mal usulü thələtə ələti yəcbə aləl insəni marifətuhə fəqul marifətul əbd rabbəhu və dinəhu və nəbiyyəhu Muhammed fə idə qilə ləkə mən rabbuk. Sonra keçir 3 məsələyə hansı ki Rəbbin dinin Muhammed Peyğəmbərin barədə soruşacaqlar. İnşallah bu qalsın gələn dərsimizə. Sadəcə qardaşlar bu məsələlər təbii ki bunlar ümumi məsələlərdir və bu məsələlərdə özünüz bilirsiniz ki azanlar çoxdur. Və o məsələlərdən də biri şirkləyən müşrik sayılır yoxsa yox. Biz deyirik şirkləyən müşrikdir. Ümumən. Fərdə gələndə deyirik, müşrik deyil. Müşrik deyil, deyirik ki, hüccət çatandan sonra müşrik olmalıdır. Bu qayda belədir hər bir şeydə. Təkfirdə, hökmdə belədir. Hətta cinayətlərdə. Məsələn, Allah deyib ki, oğrunun əlini kəs. Küçədə görsələr, əli oğurlayıb, o sapsın, kəsirlər, gəl tut, kəs bunu, kəs, hələ də olmur. Məhkəmə olur, şahidlər olur, sübut olunur. Ondan sonra, hətta bizdə də görürsən, biri tutanda, demirlər məsələn, oğru tutuldu, deyir, oğurluqda ittiham olunan, çünki hələ məhkum olmuyor, baxı, fikir verirsən, düzdür, o saat hökum verilmir. Hətta sübut olunur ona, ondan sonra hökum verilir. Bu şeydə ehtiyatlı olur, təkfirçilər, xavaricilər, əsas şübhələrindən biri budur qardaşlar, Allahlatmaq üçün. Yəni, deyir ki, bax da Allah-u Teala, məsələn, Ləyinə şirakda, ləyəhəbətənə əməlük. Allah-u Teala buyurur, İnna Allahə ləyəfirən yüşrəkə bihi. Ayələr getirirlər. İnna mən yüşrək billəhi, fəqəd harramallah aleyhəl cənnə. Və s. və s. Getirirlər ayələr. Sən necə? Deyirsən, qardaş, belədir qayda. Əhlüsünlə belə deyil. Ümumən, başqa, xüsusən, ayırmaq lazımdır. Ona görə, hərdən məsələn, alladırlar. Məsələn, tutaq ki, oyun qardaşlarla bir sual cavaba, orada xavaricdir. Sual verən xavaricdir və kimə ki sorulur, o da xavaricdir. Təkfirçidir. Biri var carbu, xavaricin biridir, təkfirçi. Sual verən soruşur ki, şirkləyən, ümumən, fərd. Fərqi yoxdur. Böyük şirkə, müşrikdir. Burada tələbələr var, bəs
Onlar deyirlər, yox, fərd, fərdə gələndə müşrik sayılmır, hətta hüccət çatmayınca. O birisi də deyir, hər şey dəsə deyir, orada tərkilin zat, ləcna alimlər var, deyir belə, və salam, iş bitdi. Yəni, ləcna alimlər nə deyir ki, hüccət çatmadan fərd təkfir olunur dərhal və ya müşrik deyilir, yox, ləcna demir. Sadəcə fikir versən, sual ümumidir, cavab da ümumi. Alladır. Yəni, bir də avam qulaq asa, deyəcək, ha, ləcnə fərdi şirk eləsə, fərdi müşrik görür. Hələ şey yoxdur. Hüccət çatandan sonra müşrik olur insan. Ona görə, Əhməd Əbdülvahab nə deyir, rəhməhullah? Əhməd Bədəvinin, Əbdülqadir Ceylaninin qəbirinə ibadət eləmək. Şirkdir ibadət, Allahdan qeyrisinə sərf eləmək olmaz ibadətdə nə isə. Yoxsa şirkdir. Təsəvvür, bunlar qəbiri ibadət edirlər. Özü bu hardadır? Şey deyir ki, Afrikada deyir ki, məsələn, meşədə yox. Misirdə, Əbdülqadir Ceylani, Əhməd Bədəvi Misirdədir. İndiyəcən ibadətgahdır. Ziyarət olunan yerdir. Hələ Misir hökuməti oradan neçə milyon pul qazanır, hələ nəzirdən. Çünki o obyektlər maddi cəhətdən sərf eləyir. Yaxşı pul yığılır ora. Ya, cəmaat avam olanda yaxşı pul var. Yaxşı pul qazanma olur. Avamdılar axı. Ona görə indiyəcən ziyarət olunan yerdir ora. O deyir ki, onun qəbrini ibadət eləyənlər təkfir eləmirəm. Nə üçün? Onlara bəyan eləyən yoxdur. Yəni, cahilliklərinə görə. Həmçinin də ləcnənin özü də əlhamdülillah, bu ləcnə hamısı istifadə edir. Təkfirçilər də atır təkfir məsələsində ləcnənin üstünə, müməyyilər də atır ləcnənin üstünə. Onlar da deyirlər ki, yox, bir şəxsi şey eləmək üçün cərh eləmək üçün gəlir ləcnə danışa. Bu haradan çıxdı? Haradan götürürlər bu əsası qaydana? Yəni, biri tutaq ki, xavaricdir, biri ciddi məsələləri var, problemləri. Ləzinə məsələn danışmasa, sən onu tərkinmək olmaz, onu çəkindirmək olmaz. Səhvdir bu cür yanaşmalar. Səhvdir. Təbii ki, biz demirik, insanları cərh eləyək. Əlik ilə əleyhinə elimsiz, dəlilsiz cərh eləyək əleyhinə. Əleyhinə, qardaşlar, düzgün çatdırıb, onlar da alladıblar. Məmiyyələr də alladıblar ətrafındakiləri. Biz hələ deyilik. Biz hələ dadiliyə qarşıyıq. Yəni, nə oldu? O saat təbdi eləmək. Və Şeyx Rəbiyyə də təqlid eləmirik. Balacalardan bir ikisi deyir, Şeyx Rəbiyyə, sən də Şeyx Rəbiyyə təqlid eləyirsən. Şeyx Rəbiyyə təqlid eləmirik, qardaş. Şeyx Rəbiyyə əgər cərhində dəlilsiz danışı götürməyəcək. Əlhamdülillah, Şeyx Rəbiyyə də təqlid getmir şəxsə. Təqlid haqqadır. Lakin alladırlar. Bu cür cümlələr atırlar, ümumi sözlər. Alladırlar, azdırırlar fikirlərdə. Bu məsələdə ehtiyatda olub, xüsusən də xavaricdən, fəyatın. Onların şübhələri, hər şirkiliyə müşrik olmur, hətta, söhbət gedir qiblə əhlindən, müsəlmanlardan, hətta onun hüccət çatmayınca, bəyan olunmayınca. Aydındır. Ondan sonra insan müşrik ola bilər, ondan sonra insan kafir ola bilər, ondan qabaqsa müşrik deyil, müsəlman sayılır, müamələ də İslam müamələsi. Bəzilə deyir ki, müamələ kafir demirik, ahirət hökmdə verir. Ahirət hökmü. Bu dünyada, yox, deyir, bu dünyada kafir deyirik, amma ciddi bir cəhənnəmliydi. Allah istəyi altındadır. Amma müamələ təkfir müamələsi eləyirik, kafir müamələsi. Bu da qəribə fikirdir. Hətta alimlərdə kimsə desə, dəlil nədir ona? Əgər bu kafir deyilsə, müşrik deyilsə, ona müamələ müsəlman kimi olacaq. Kafir olsa, müşrik olsa, müamələ müşrik kimi və ya kafir kimi olacaq. Kafir eləyəcə müamələ. Yaxşı, ondan qabaq, əgər bu kafir deyilsə, müamələ müsəlman kimi müamələ olacaq. O ki, söz, kafirdir bu dünyada, amma cənnət deyilmək, o fitrə əlinə aiddir. Fitrə əlinə o meşədə yaşayanlar ki, var, səhrada eşitməyiblər heç nə. Onlar gəlib deyəndi ki, bəs İslam deyir, İslam nədir, eşitməmişik, Muhammed kimdir? Onlar hökmləri bu dünyada kafirdir.
Ama ahirette onlar için imtihan olacak. Bu mesele tabii ki bunlarımızın kısa işareleri faydalar diye arkadaşlar. Sadece diyorum ki bu meselelerde ihtiyatlı olun. Yani bidat ehlinin istifade ettiği meselelerdir. Bunun yanaşması budur, tətbiqi budur. Əhl-i sünnə vəl cəmaətə. Və salam. Allah subhanahu təala bizə işin faydalarından etsin. Allah bizi sabit etsin dünya dində. Allah subhanahu təala ordumuza güc versin, qüvvət versin. Allah subhanahu təala düşmənlərimizi zəlliləsin. Və səlamu aleykum və rahmetullah.